Salam dəyərli izləyicilərimiz, bu gün sizləri Masazır qəsəbəsindən salamlayırıq. Masazır qəsəbəsində 142 nömrəli marşrut xəttinə çox yaxın bir məsafədə sizlərə 2 mərtəbəli, 6 qarajlı, 3 otaqlı, tam təmirli həyət evi təklifimiz var. Evimizin belə bir həyəti var. 2 avtomobilin yerləşə biləcəyi qarajı var və əlavə yardımçı otaq var. Fundament beton karkazdır, cütdaşla inşa edilibdir, kəmərlər atılıb və mərtəbə arası monolit betondur. Bir özəllik də var ki, istəyən insan, yəni birinci mərtəbədə də otaqları təmir edib şərait qura bilər. Qaz, su, işıq daimidir. Sənədi paket kupçadır. Torpağın da evin də kupçası tam hazırdır. Dövlət ipotekasına yararlıdır. Mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Buyurub ətraflı tanış olaq. Qeyd etdiyim kimi qaraj hissəsi, yəni qarajın bir tərəfinə pəncərə də qoyulduğu üçün rahat şəkildə birinci mərtəbədə də 2-3 otaq təmir edib qurmaq mümkündür. Birinci mərtəbədə təmir olunsa, 2 ailə rahatlıqla yaşaya biləcək bir evdir. Evin dəhlizi, ev ümumilikdə bir qonaq otağı, 2 yataq otağı, mətbəx və sanitar qovşağından ibarətdir. Qonaq otağı, geniş qonaq otağı var, kombi xətləri çəkilib, radiatorlarla aparatın quraşdırılması qalır. Yataq otaqlarından biri, bir daha qeyd edirəm, sənədi kupçadır və 76 min manata təklif olunur, real müştəriyə qiymətdə razılıq olacaq. Sanitar qovşağı və sonda evimizin mətbəxi.